Salam dostlar, ben Sadiq. Bugünləri sizinle Euro Truck Simulator 2'nin 3. bölümüyle karşınızdayım. Bugünləri maşına biraz yaxın yol seçmişəm, çok uzaq değil. Neyse, girir içine. Maşınımız Volvo'dur. Maşına kodlayalım. Ya Allah, getdik. Bu videoya en azı 100 like gözləyirəm. Resim gelmir, yok. Gecikdik, kırmızıya düştü. Ev yok, gözləyərik. Ve bir de sol alttaki butona basarak abone olun. Like eləmək 2 saniyənizi alacaq. Şimdi yol bizde. Hop dedik, gel sonra. Dostlar, size söz verdiğim kimi Euro Truck Simulator'da Mercedes'in tez modelini gösterdim. O 2. bölümdeydi. Eğer baxmamısınızsa kanaldan baxa bilərsiniz. Kanala daxil olduqdan sonra baxa bilərsiniz. Burada yol bir sıra balacalaştı. Sen de şey yapalım hadi. O da geçti. Nereye kapanıyor? Açıl. Bu gömrüydü. Boş boşuna pul alırlar adamın. Hepsini eləmirlər. Yolda
olan varsa bu yola getsin. Euro Goodies şirkətinin malını aparırıq. Dostlar, görüşənə dək.